Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bahramov Belçikanın paytaxtında Avropa İttifaqının ən nüfuzlu beyin mərkəzlərindən biri Avropa Siyasət Mərkəzində çıxış edib. Avropa Siyasət Mərkəzinin siyasət məsələləri üzrə baş analitiki Amanda Pol'un moderatorluğu ilə keçirilən tədbirdə Azərbaycanın Xarici İşlər Naziri Cənubi Qafqazda münaqişədən sonrakı regional vəziyyəti qonaqlara təsvir edib. 44 günlük vətən müharibəsindən sonra baş vermiş və davam etməkdə olan əsas proseslərdən danışıb. O 2020-ci il 10 noyabr tarixli üç tərəfli bəyanatın iclası ilə bağlı işlərin vəziyyəti, Ermənistanla danışıqlar prosesi, o cümlədən sülh sazişi ilə bağlı ətraflı danışıb. Həmçinin dövlətlər arası sərhədlərin delimitasiyası məsələlərinə toxunub. Çıxışında regionda həyata keçirilən kommunikasiya layihələrinə xüsusi diqqət yetirib. Nazir həmçinin Avropa İttifaqının roluna və Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin regionumuzun münaqişədən sonrakı kontekstində apardığı aktiv fəaliyyətinə toxunub. Nazirin çıxışından sonra keçirilən sual-cavab sessiyasında regional siyasətin qonaqları maraqlandıran tərəfləri açıqlanıb. Görüş iştirakçıları arasında tanınmış Avropalı politologlar, jurnalistlər, Avropa Parlamentinin deputatları da olub. Xəyalə Cəfərova, Vüqar Seyidov, Hümbət Məmmədov, Azərtaç.